Cənab Ali Başkomandan, Azərbaycan xalqına qələbə sevincini yaşatdığınız üçün sizə dərin təşəkkürümü bildirirəm. Bugün səngərdə vətəni müdafiədə dayanan əskər, arxa cəbhədə böyük ümidlərlə yaşayan Azərbaycan xalqı məhz sizə güvənmiş və bu minvalla da əzm göstərərək mübarizəyə qatılmışlar. Vətənini sevən hər kəs istər daxildə, istərsə də xaricdə, hər zaman ölkənin təəssübünü çəkmiş və çəkəcəkdir. Cənab Prezident, Azərbaycan-Türkiyə qardaşlığının daha da möhkəmlənməsi naminə atdığınız hər bir addım xalqımız tərəfindən çox yüksək qiymətləndirilir. İnsanlar sizi sevir və inanıram ki, bu sevgi əbədi yaşayacaq. Hörmətlə, bəstəkar Sevinç Tofiq qızı.